Beynimizdə elə bir hissə var ki, biz oyaq olanda yatır, gecə yuxuya gedəndə isə oyaq olur. Alimlərin siçanlar üzərində apardığı bu araşdırma Nature Neuroscience jurnalında dərc olunub. Orqanın 10 müxtəlif nahiyəsində nazik elektrodlar yerləşdirilib və beyin dalğasının gərginliyi qeydə alınıb. Bir neçə ay ərzində bu şəkildə toplanan məlumatlar daha sonra yuxu və oyaqlığı ayırd edən süni neyron şəbəkəsinə köçürülüb. Alimlər qeyd edib ki, model beyin nahiyəsinin bir neçə millisaniyə ərzində oyandığını, beynin qalan hissəsinin isə yatdığını göstərib və əksinə, beyin yuxuda olarkən oyandığı aşkarlanıb. Nəticələrin insanlara da aid olub-olmaması ilə bağlı tədqiqatlara başlanılıb.